Birinci Qarabağ müharibəsi zamanı 1992-ci il yanvarın 26-sında Şuşa rayonunun Daşaltı kəndində şəhidlik zirvəsinə ucalan Niftəliyev Adil Kamaloğlu Xaçmaz rayonunda dəfn olundu. Qəhrəman döyüşçü ölümündən 31 il sonra rayonun Dədəli kənd qəbristanlığında torpağa tapşırıldı. Dəfin mərasimində şəhidin ailə üzvləri ilə yanaşı Xaçmaz rayon icra hakimiyyətinin, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin, hüquq mühafizə orqanlarının, rayon ictimaiyyətinin nümayəndələri, qazilər və kənd sakinləri iştirak etdilər. Dəfin mərasimində şəhidlərimizin ruhuna dualar oxundu, yaylım atəşi açıldı. Dikmet! Atəş! Şəhidin tabutuna bükülən üç rəngli bayrağımız onun qardaşı Tofiq Niftəliyevə təqdim olundu. Adil bu bayraq uğrunda canını fəda etdi. Mən Adil əmən bu bayrağı Adilin əmanəti olaraq sizə təqdim edirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəni bugünkü günə qədər 31 il ötür. 31 il ərzində hələ bizim kulağımız da gecələr səslər, gözümüz yoldadır ki, nə olsanız bilirsə bir soraq çıxar eləyər. İndi bugün Allaha şükür ki, tapıldı. Yəni, dövlətimiz, hökumətimiz, prezidentimiz sağ olsun. Ona bu itkin düşənlərin axtarışı axtarırlar, axtarışı və sahiblərinə təhvil verirlər. Bugünkü gündə dəfin olundusa, mənim qardaşımın ruhu da şad oldu. O, mənfur düşmənin tapdağı ayağı altından deyildi, çıxarıldı, meyti tapdağını burada qalmışdı, ayağı altından özürlər getirildi, burada dəfin edin, ruhu şad olar. Bizim, bütün bizim şəhidlərimizə, qazilərimizə Allah can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin. 31 ildən sonra qardaşımın cənazəsini getirənlər sağ olsun. Bu bizə böyük fəxirdir. Ali baş komandamız, bizi prezidentimiz, Mehriban xanım, bütün jurnalistlərimiz, məni qardaşımı qazıb çıxartanlara təşəkkür edirəm, minnətdarlığımı bilirəm. Sağ olsun belə prezident ki, bizi yad edib, bizi yada salıb, dəmir yumruğunu qaldırıb, nə də canına can qüvvə yetişdirib ki, bu ki şəhidlərin qanını yerdə qoymayan oğula canım qurban. Qeyd edək ki, Niftəliyev Adil Kamaloğlu 1966-cı il iyul ayının 24-də Xaçmaz rayonunun Kiçik Baraxum kəndində dünyaya göz açıb. Dörd qardaşdan ən kiçiyi olan Adil hərbi xidmətdən sonra Bakıya gedərək Biləcəri qəsəbəsində dəmiryolçu kimi fəaliyyətə başlayıb. Birinci Qarabağ müharibəsi başlayanda isə könüllü cəbhəyə yollanıb. Malıbəyli, Kərkicahan, Kösalar kəndləri uğrunda gedən döyüşlərdə fəal iştirak edib. 1992-ci il yanvarın 26-sında Daşaltı əməliyyatı zamanı itkin düşüb. Ondan sonra ailəsi Adil haqqında heç bir xəbər almayıb. Xatırladaq ki, şəhid Adil Niftəliyev Şuşa rayonunun Daşaltı kəndi ərazisində nəşi aşkarlanaraq şəxsiyyəti müəyyənləşdirilmiş 7 nəfərdən biridir.